Narkotik satanlar ve sattıranlar, elə bilin ki ana bacınızı satırsınız. Elə bilin ki ailənizdə olan yubka geyinən Məmədan taxanları satırsınız. Satırsınız nədir? Onun başını Senegallı üçün, erməni üçün tutursunuz. Şamını başını erməni üçün tutursunuz. Narkotik satanlar və sattıranlar İlham Əliyevə qədər, axırıncı satıcıdan İlham Əliyevə qədər. Nazir, kim varsa arxasında Şeyh Ruslan qarşı. Kim narkotik satırsa, sattırırsa, elə bilin ki, ana bacınızı, nəslinizi satırsınız. Ailənizi satırsınız. Namusunuzu satırsınız. Sizin lişni ailənizə qeyrətli olanlar geyindirsin.